Kreml Ermənistanın baş naziri Nikol Paşinyanın oktyabrın 17-sində Avropa parlamentindəki son çıxışını tam məsuliyyətsiz və təxribatçı hesab edir. Bu barədə Rusiya mətbuatı məlumat verib. Biz Ermənistanın baş naziri Nikol Paşinyanın Avropa parlamentindəki çıxışını, xüsusən də Rusiya-Ermənistan münasibətləri ilə bağlı fikirlərini tamamilə məsuliyyətsiz və təxribat xarakterli çıxış kimi qiymətləndiririk. Paşinyan Volodimir Zelenskinin yolu ilə gedərək sıçrayışlar edir deyə məlumatda bildirilib. Qeyd edək ki, Paşinyan Avropa parlamentində müttəfiqlərinin hərəkətsizliyindən şikayətlənib. Onun fikrincə, bu Ermənistanın suverenliyinə əsas təhdidlərdən biridir. Xarici qüvvələr hibrid texnologiyalardan istifadə etməklə Ermənistanda daxili qeyri-sabitlik yaratmağa çalışıblar deyə baş nazir bildirib. Paşinyan Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülhməramlılarını da hərəkətsizlik nümayiş etdirməkdə günahlandırıb.